Bismillahirrahmanirrahim ve bihi nestaîn in, innahu hayrun nasir ve muîn ve sallallahu ala seyyidinave nebiye ve alihit tahirin ve lanatullah ala aadaihim ecmaîn min al-ani ila likay ummitin nahmaduhu ve nestaînu rabbishrahli sadri ve yessirli amri veahlul ukdatan min lisani yafkahul qawli sadaqallahu l'azîm dedi ki Allah Teala kıyametin gününde bir neçə şeydən insanın soruşacağı ki, bu bir neçə dənə şey çox ciddi soruşulacaq. Yəni başqa soruşulanlardan fərqi bu olacaq ki, onlardan çox ciddi sorğu sual olunacaq. Və e, keçən dəfədə ümumiyyətlə qiyamətdə sorğu sualın barəsində bir neçə dənə ayə və bir neçə dənə hədis oxuduq ki, bir dəstə sorğu sualsız vəhişdə gedəcək, bir dəstə sorğu sualsız cəhənnəmə gedəcək, heçsə soruşulmadan amma bir dəstədə ciddi şəkildə, möhkəm şəkildə onlardan sorğu-sual olunacaq. İndi Hz. Rəsulullahdan ki, hədis oxunmuşdur ki, qiyamətin günündə insan ayağını yerdən qaldıra bilməyəcək bu 4 dənə şeyə cavab verməzdən əvvəl, hökman görə bu 4 dənə işin cavabını versin, ondan sonra hərəkət eləsin. Onlardan biri ən ömrü, ən ömrühi fima afnah Allah Teala ona sual verəcək ki, sən ömrü nədə keçirtmisən, nədə fənaya eləmsən, nədə isə işlətmisən, nəyə sərf eləmisən. Bu əsas soruşulan məsələlərdən biridir. Əl-Ələssəlamla -əl da bir rivayet varımızdır bu mövzuda. Həzrət buyurur ki, "İnne umrake mehrə səadətik, in anfasuhü fi taat rabbik." Sənin ömrün sənin saadatün möhrüdür. Ondan sonra onun əsasıdır bu şərtləndən ki, sən onu Allah ibadətində və Allah hidayətində nə edəsən, keçirsəsən. Yəni sənin ömrün, sənin əbədi saadatün təzminatsı da zaminidir və onun möhrüdür, peçatıdır, amma bu şərtləndən ki, sən ömrü nə edəsən, Allah ibadətində keçirsəsən İmam Səddazadə (ə.s.) E, müraciətlərinin birində buyurur ki: "Allah, e, nə qədər ki mən sənin itaatində və ibadətindəyəm və nə qədər ki bu ömür sənin ibadət və itaatünə sərf olunur, bu ömrü uzat və bu ömürdə mənə imkanları çoxald. Amma elə ki bu ömrü gəldi şeytanın oylığına çevrildi. Şeytanın istifadəsinə çevrildi. O ömrü qət eləc ilə və ömrü nədir? kəs ilə. Və başqa bir yerdə Həzrət buyurur ki: "İnne enfəsəka əzza u'mruk fələ təfniha illə fəta'atin tuzlifuka." Sənin nəfəslərin, sənin ömrün cüzlərindəndir, hissələrindəndir. Müsaynən insan Allah bilir ki, bu insan həyatında nə qədər nəfəs alacaq və onun hamsının hesab kitabını eləyəcək. Bu nəfəs sənin ömrün hissələrindən də cüzlərindəndir. Onu ancaq Allah'a yaxınlaşmaqda sərf eləyəcən. Allah'a təqarrüb, zülfə, yəni Allah'a yaxınlaşmaq, Allah'a təqarrüb eləməyə lidə keçirdiyinlən o həmin yolla, nənəcinən nəfəsləri istifa de ilə. Başqa bir hədisdə yenə varımız ki, leysa şey un ağaz minel kibrit-ül ahmar illa mabaqe min umr-il mu'min. E, hətta o qırmızı kibritdən məqsəd indi burda e, çox qiymətli bir e, daşlandı, brilyantdı mı, məsələn, urandı mı, qızıldı mı, bunların hamısından fəzilətli insanın qalan ömrüdür. Yəni insan nə qədər dəyərli bir şey varsa həyatda, dünya və mafiha da, onların hamısından dəyərli, onların hamısından üstünü insanın bundan sonra qalan ömrüdür. Niyə görə bu e, qırmızı çibiri dəyərli bir məsələn qızıl ya məsələn brilliyanta oxşadır bunu? Yəni bu bir dənə dünyanın maddi sərvətlərindən də maddi varlar, yalnız dövlətlərindəndir. Bunlar insana nə qədər xoş olsa, dünyada dünyəvi baxımdan xeyirlidir. Dünyəvi baxımdan insanın müşkilün həll edir. Nə qədər istəsən, hansı sahədə istəsən qazana bilirsən, xərdiya bilərsən. Və e, dünyəvi də qazana bilərsən, axirəti də qazana bilərsən. Və hətta axirəti də bunun vasitəsi ilə itirə bilərsən. Bu ki, dünya və axirətü, bu məddət dəyərli əşyə ilə qazana bilərsən, Allah yolunda infaq eləməklə, Allahın bəndələrinə ehsan eləməklə, onun yol çəkməklə, su çəkməklə, nə bilim, qəradə küçələri abad eləməklə, falanla-bunla. E, və bunun əksi də səni məhv edir. Amma bundan dəyərlisi sənin ömrünün qalan hissəsidir. Yəni ömrünün qalan hissəsindansan həmun bu maddi olan dəyərli şeydən də artıq istifadə edə bilərsən. Dünya və axirəti, insanların və dünya axirətini ondan bərpa edə bilərsən, abad edə bilərsən. Amma əks tərəfi də var. Yəni bu ömrünün qalan hissəsi səni elə əslfələ safilin eləyər, elə pis vəziyyətə salar, elə rəziləyər ki, heç o dünyanın qiymətli daşqaşları səni o cürə pis vəziyyətə gətirib sala bilməz. Təbiidir ki, hər bir şeyin dəyərli, xeyirli tərəfinin nəzərə alındıqdan, onun ziyanını tərəfində nəzərə almaq lazımdır ki, bunun bu qədər xeyri varsa, bu qədər ziyanı da ola bilər. Məsələn, işıq, elektrik, tok. Bunun bu qədər xeyri var. 1 saniyədə adam öldürür. 1 saniyədə məsələn insanın bütün mülkünün hamısını yandırır, məhv edə bilər. Amma dəhər xeyri də buduradı. Düzgün istifadə edəndə xeyri, səhv istifadə edəndə ziyanı hər ikisi misilsizdir. Ona görə də bu ömür ki, insana verilib Allah tərəfindən və bu ömür ki, insanın birdən Allahın nemətidir insana, çox qiymətli və dəyərlidir. Bu 70 illik, 60 illik ömrü, 70 milyard il, 60 milyard il, bundan ümumiyyətlə ili hesabı olmayan qədər də insanı nə edə bilər? saadət, xoşbəxt və əbədi bəxtə daxil edə bilər. Amma bu bir tərəfindən nəzərə almaq lazımdır ki, birdən insan ehtiyatsızlıq eləsə, insan nafərmanlıq eləsə, insan qəflətli olsa, insan unutqanlıq eləsə, bu ömür, bu dəyərli, qiymətli olan bir varlıq əbədi bədbaxtlığa insanı nəyə nə bilər? Bə əbədi bədbəxtliyə də gətirib çıxarda bilər və insanı əbədi bəbəxt deyə bilər. La yaref qədre ma bəqiyemin umrihi illa nabiyun sadiqun. Hazret buyurur bir yerdə deyir bu neçə dənə şeylər var ki, insan onun qadrını bilmir. İnsan ona nisbət kafirdir, munqirdir, ondan sonra e, naş çürdürdi. Hə, onlar neçə dənə şeydir? Onların ən üstünlərindən də biri insanın ömrünün qalan hissəsidir. Niyə ömrünün qalan hissəsidir? Çünki də burası qədəri keçib. Bundan sonrasını fikirləşməli lazımdır. Bura qədərin yaxşıdolsa, pisdolsa keçirdim. Bundan qədərin sonrasını fikirləşməli lazımdır. Əvvəllər insan elə əd buluğa çatanda bunu bilməlidir ki, bu qədəm əməlimdə sərmayə var. Mən bu sərmayəni, bu şeylərin, dünyanın Özümlən uzaqlaşdırmaqdan axirətə özümə yaxınlaşdırmaqdan ötrü məsrəf etməliyəm. Elə bil məsələn bir adam səfərə gedib üstünə bir miqdar pulu var. O puldan bir miqdarını ev kirayasına verməlidir, bir miqdarını yemək içməyə verməlidir, bir miqdarını da başqa işlərinə xərcləməlidir. Bu cürə bölməsə, bu cürə nizamlansa qalacaq heyran da, qalacaq avara. İnsan bilməlidir mənim 50 il idi ömrümdə şeytanı və cəhənnəmi, tağutu özümdən uzaqlaşdırmalıyam bu 50 ildə və Allahın yanına düşməliyəm və Allahın ipindən yapışmalıyam və əbədi saadat və bəşdə özümü salmalıyam. Bunun nizamını ölçsün götürməldi, ona uyğun hərəkət etməliydi və onun qadrin dəyərini bilməldi. Hazret də buyurur ki, bu ölümün ömrün qalan hissəsini və ömrün bütövlüyü də dəyərin ancaq siddiq və nəbilər bildilər. Qalan insanlar əfəs olsun ki, bunu bilmədilər, dəyərləndirə bilmədilər. Bu nemətin böyürlüyün başa düşmədilər və bu nemətin təyinatını bilmədilər ki, bu harda düzgün necə formada nə olmalıdı, məsrəf olmalıdı, sərf olmalıdı. Bunu bilmədilər, başa düşmədilər. İhfaz ömrəkə minəttəziə illəhu fi geyr-ül ibadət. Hz. Rəsulullah e, buyurur ki, deyir ömrü Allahdan geyrisinə ibadət etməklə zay eləməkdən, məhv eləməkdən qorun. İhfaz umrek. Ömrü hifz elə, ömrü qoru. Nədən? Minə təzyiə ilə. O ömrü zay eləməkdən qoru. Qoyma ki o ömür zay olar. Qoyma ömür məhv olar. Qoyma ömür hədərcə də. Nəyə Nəyin hesabına? Nəyə əsasən? Harda olsa hədər gedəcək deyir Müin geyri taatullah. Əgər ömür Allah itaatində deyilsə, padşah ömrü olsun, nökər ömrü olsun, ağa ömrü olsun, varrı ömrü olsun, casıb ömrü olsun. Əgər geyri taatullahdadsa zaydır mərifət. Yox, ömür əgər Allah itaətindədirsə, genə o sadiqlarım təbəqələrinin heç birinin fərqi yoxdur. O da taətullahda olsa, padişah ömrü ilə də fəqir ömrü, rəyyət ömrünün fərqi yoxdur. Niyə üçün hər ikisi Allah ibadətindədir. Bunların maddi baxımdan, dünyəvi baxımdan bir-birindən ömürlərinin fərqi var, amma bu baxımdan kəçə hər ikisi Allah itaətindədir, Allah ibadətindədir. Bu baxımdan nədir? fərqi yoxdur. Şeyxun e, bəli. E, soruşdular ki, eee, insanların ömrünün içərisində ən yüksək ən dəyərli ömür hansı ömürdür? Həzrət buyurdu ki, o insan ki, əfna umrəhu fi taatillah ömrün Allah itaatində nənib sərf edibdir, istifadə edibdir. Quranda bir ayə varımızdır. Tagabun ə e, surə varımız da təqabun surəsi. Orda nədir? Eee surənin içərisində bir kəlmədən ad götürülüb qoyulub surəyə ki, orada yo mutəqabıldan söhbət gedir. Təqabun günü, yəni nədir? İnsanların allanmaqlarının başa düşən günü. İnsan dünyada allanır. Hə? Təəssüf günü. Təqabun günü, yəni təəssüf günü. Yəni insan haçan təəssüf edir? Nə vaxt təəssüf edir? İnsan onda təəssüf eləyir və nə də şey başa düşür ki, səhv eləmişəm. Başa düşür ki, itirmişəm. Başa düşür ki, qazana bilərdim, qazanmamışam. Başa düşür ki, ya həsrətənəli bu. Vay olsun mənə. Həsrət olsun mənə, daimi bərpa eləyə bilməyəcəm. Daim düzəldib yerinə qoya bilməyəcəm. O da ki, qiyamətdə insan elə təəssüf eləyir ki, öz tağabununa, öz ziyanına, öz sərmayəsini hədər yer verməyəliceğini neyinir orada dərk edir, başa düşür ki, mən ömrümü nələrdə sərf eləmişəm. Bu bazarda nələr var imiş bu meydanda, bu səhnədə. Gör kimlər mənim kimi 60 il yaşayıblar, məndən az da yaşayıblar. Burda necə gözəl mülklər, malikanalar və məqamlar alıblar. Amma mən onlardan da çox yaşamışam. Ambasadorun ə e, 1/100-i də mənim əlimdə yoxdur. Heç əslən onlarda olandan heç biri mənim əlimdə yoxdur. Onlar beişdə, mən cəhənnəmdə. Onlar 60 ilinə beişdallılar, mən 60 ilindən cəhənnəm almışam. Allah bizi o gündə qoruyub saxlasın inşallah. Vəs salamun aleykum və rahmetullah və bərəkatu.